Dostlar, hər vaxtınız xeyir olsun. Bilirsiniz ki, mən axır ki efirdə demişdim, 10 ildən sonra bizim canlı əfsanəmiz Flora xanım əslində mənim verilişimə qonaq gəlməli idi. 9 Mart verilişimdə qonaq olmalı idi, amma bilirsiniz ki, nəyə görə veriliş olmadı. Amma mən özümə borc bildim. Bu günləri Flora xanım məni evinə dəvət elədi. 2 gündən sonra, sabah birisi gün Beynəlxalq Qadınlar Günüdür. Flora xanım bizim canlı əfsanəmizdir, kalifiy sənətkarımızdır. Evimizə yalnız xoş günlərə gələk. Çox sağ olun oğlum. Sizə xoş gün diləyirəm. Çox sağ olun. Sizin o bircə balanızın min budağın diləyirəm. Var olun. Rozusu başınızın üstündə olsun. Çox sağ olun qurbanım. Allah başınızı həmişə sağlasın oğlum. Çox sağ olun. Nə edeyim, necə eləyim deməyəsiniz və mənim bir anamdan qalan gözəl bir kəlamım var. Allah heç vaxt heç kimin gözün, heç kimin süfrəsində qoymasın. Amin. Mən bunu millətimə diləyirəm, təbrik eləyirəm, qadınlarımıza təbrik eləyirəm. Bilirəm ki, 8 Mart bayramı əziyyəti sizin çiyninizə düşür. Ancaq nə xoş bizlərə, qadınlara ki, evdə ailəmizə, həyat yoldaşımıza, evladımıza, oğlumuza, onlara bir hədiyyə olaraq, sürpriz olaraq, xoş günlər arzu eləyə, ürəyin istəyən bir insanlar da şəkil çəkdirib, salam göndərirsən el və obağa. Tolik. Can. Qəbiliyyətinizə Çox sağ olun, var olun. Çox sağ olun. Çünki insan çox ola bilər. Xəssiyyət yaxşı ola bilər. Qəbiliyyət Allahdan ya gəlir, ya gəlmir. Ona görə siz Allahın xoşbəxt bəndəsisiniz ki, Allah o qəbiliyyəti sizə verir. Flora xanım, bu il Allah qoysa 85 yaşınız olacaq. Ay, ömrünüzün... Talih qurban olum. Üzümə saldım yaşayım. Yox, qurban olarım. Elə deyin, yox. İndi dediniz diksindim. Elə deyin. Flora xanım, amma ömrünüzün yarısından çoxunu bu sənətə həsr eləmişsiniz. 72 il səhnədəsiz. Hə, onun için. Flora xanım, 72 ildə ikinci Flora Kərimova niyə gəlmədi səhnəyə? Qurban olum, onu yaradandan soruşmaq lazımdır. Ona görə sizin üçün deyirlər ki, əvəz olunmaz sənətkar. Görünür elədir. Çünki bəzi sənətkarlar əvəz olunurlar, onların yerinə onların tələbələri gəlir. Amma sizin yeriniz həmişə özünüzə məxsus oldu. Allah sizə 85 nədir? 90 illiyinizi qeyd eləməyi nəsib eləsin. Yox, elə deməyin, çünki mənə elə gəlir ki, 85 illiyiniz elə qeyd olunacaq ki, xalqımız bir daha sizin o unudulmaz və təkrarsız ifalarınızda mahnıları yenidə işləyəcək. Mən çatdırsam 85'e. Elə deməyin. Bilirsiniz canım. Yine de qalır, yine de mamcıq. Niyə? Bilirsiniz. Ömrü verən Allahdır. Onu, Allah siz istəyib bu ömrü verib sizə. Ay, üzümə saldım. Yox, elə deməyin. Ay, valla, ha çağırdı məni. Mən Elə demə. hərdən zarafat eləyirəm. Çağırdı məni, dedim ki, ay qurban olduğum. Belə sənə... Hələ burada görüləsi işlərim var, möhlət ver mənə. Yox, demədim. Dedim, gəlib orada qanımı qaraldacağım, oradan o tərəfə hara qaçacaqsın. Yox, qurban, elə demə. Var olun Flora xanım, bu güllərin ömrü azdır, amma təravəti çoxdur da, amma tez olur. Amma sizin həyatınız hər zaman gözəl olsun, heç vaxt solmasın. Hər zaman belə gümrah gözəl olun bizim üçün. Bu güllərin hər ləçəyi sizin o madar qızınızın həyatın bezəsin. Öpürəm, çox sağ olun. Mən ona bir nənə kimi gələcəyin Allahdan istəyirəm. Var olun. Olacaq da oğlum. Çox sağ olun. Var olun Flora xanım. Öpürəm, Var olun. öpürəm. Bayramınız mübarək. Bayramınız mübarək.